Şehitlerimizin ruhunu bir dakikalık sükutla yad edek. Allah bütün şehitlerimize rahmet etsin. Çıxış üçün sözü məktəbimizin direktoru Nur Deməlməyə veririk. Salam hörmətli müəllimlər, əziz şagirdlər və şəhid ailələr. Bugün artıq ikinci ildir ki, biz anım günü olaraq qeyd edirik. Nəyin anım günün? O günün anım günün ki, bugün biz torpaq olub, torpaq alan oğulların ikinci il dönümünü qeyd edirik. Bugün biz 30 illik həsrətin sona çatdığı, artıq o müjdəli günün gəlib yetişdiyi xəbərini aldığımız ilin ikinci ilini qeyd edirik. Cənab Prezident bu günün qeyd edilməsini təsadüfü vurğulamamışdı. Ona görə vurğulamışdı ki, sizlər, bizlər, xüsusən də yetişəcək gələcək nəsil bu günün önəmini unutmasın. İki il bundan qabaq nələr yaşadığımızı, nələrdən keçdiyimizi unutmasın. Kimlərin hesabına bura gəlib çıxdığımızı, kimlərin hesabına rahat yaşadığımızı unutmasın. Bəli, biz torpaqlarımızı azad elədik. Amma düşmən yatmayıb. Düşmən hələ yer üzündən silinməyib. Hələ də şəhid veririk. Hələ də bizim bilmədiyimiz o, hələ gedib çıxa bilmədiyimiz o torpaqlarda müharibə gedir. Ona görə gəlin biraz diqqətli olaq. Gəlin biraz vətənpərvərliyi sadəcə sözdə yox, əməldə görsək. Yanımızdan keçənin, heç tanımadığımız bir insanın bugün bəlkə şəhid xəbəri gələcəyi, hansısa qapıdan yenə bayraq asılacağını unutmayaq. Bizim qapımıza gəlmirsə o demək deyil ki, bizim deyil. Şəhid hər birimizin şəhididir. İlin bir günü yox, hər günü xatırlamalıyıq. Hər anı onların nələri fəda edərək bizə bu günü qismət elədiyini unutmamalıyıq. İnşallah heç bir qapıya şəhid xəbəri gəlməməyini diləyirəm. Neçə-neçə zəfər bayramını qeyd eləməyi diləyirəm. Çıxış üçün sözü məktəbimizin hərbi hazırlıq müəllimi siyasət müəllimə veririk. Əziz müəllimlər, əziz şagirdlər, hörmətli və əziz şəhid anaları, birinci Qarabağ müharibəsi veteranı kimi mən şəhid analarının qarşısında baş əyirəm. Onlara can sağlığı, şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qazilərimizə can sağlığı arzulayıram. Bəli, bu günləri Azərbaycan xalqının ən qürurlu günüdür. 30 il həsrət altında qalan torpaqlarımız 2020-ci il sentyabr ayının 27-sində düşmən işğalından azad olunmuşdur. Azərbaycan xalqının zəfər bayramı qeyd olunmuşdur. Və bu 44 günlük müharibədə bizim 3000-ə yaxın şəhidlərimiz olmuşdur. Allah onlara rəhmət eləsin. İstər 1-ci Qarabağ döyüşlərində, istər 20 yanvar azadlıq mübarizəsində, istər 2-ci Qarabağ müharibəsində bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik. Və onların yolunu indiki nəsil elə davam etdirməlidir ki, onlar bir daha yaddan çıxmasınlar, onlar ürəklərdə yaşasınlar, xatirələrdə yaşasınlar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sağ olun. Qarabağ İqtisadi rayonu Xankəndi şəhəri, Ağcabədi, Ağdam, Bərdə, Füzuli, Xocalı, Xocabənd, Şuşa və Tərtər rayonlarını əhatə edir.
Qarabağ iqtisadi rayonunun ən inkişaf etmiş və ən önəmli şəhəri Şuşa şəhəridir. Şərqi Zəngəzur iqtisadi rayonu Cəbrayıl, Kəlbəcər, Qubadlı, Laçın və Zəngilan rayonlarından ibarətdir. 2020-ci ildə ikinci Qarabağ müharibəsi, vətən müharibəsi və ya dəmir yumruq əməliyyatı adlanan Azərbaycan silahlı qüvvələri və erməni silahlı qüvvələri arasında Qarabağda davam edən silahlı qarşıdurma baş verdi. Bu müharibə 1993-1993 il atəşkəsdən sonra müşahidə olunan ən gərgin və uzunmüddətli döyüşlər hesab olundu. Beynəlxalq səviyyədə Azərbaycanın bir hissəsi kimi tanınan, lakin Ermənistan hökumətinin idarə etməsi altında yaradılan qondarma dağlıq Qarabağ Respublikası ilə bağlı həll olunmamış münaqişəni son və bir daha yaşanması hesab olunmayan müharibə kimi hesab edirik. Azərbaycan xalqının zəfəri ilə başa çatdı bu müharibə. Gəlin birlikdə məktəbimizin 8-ci sinif şagirdlərinin şeir çıxışlarını izləyək. Şəhid var uzaqlarda, şalvarı palçıq, köynəyi qanlı. Bir şəhid var uzaqlarda, anasından, atasından, bacısından, qardaşından aralı. Bir şəhid var uzaqlarda, sevdiyindən yaralı, can evindən yaralı. Bir şəhid var uzaqlarda, hər şeyindən aralı. O şəhid ki, səngərlərdə sinəsini sifər edib. O şəhid ki, kürəyindən mərmi yiyib. O şəhid ki, öz evindən aralı düşüb. Bir şəhid var ürəklərdə. Bir şəhid var ürəklərdə. O hər şeydə, o torpaq ona yuvadır. Bir şəhid var ürəklərdə. O hər şeydən, o hər şeydən uzadır. Şəhidlər günəş kimi nur çiləyir hər zaman. Şəhidlər gedən yolu bağlaya bilməz tutan. Şəhidlər el yolunda canların verib qurban. Şəhidlər qanları ilə boyayıb qurban. Şəhidlər zirvələrə qaldırıblar bayraq. Şəhidlər yatan torpaq ocağa pirə dönür. Şəhidlər xiyabanı uzaqlardan görünər. Şəhidlər alınan yer qərənfilə bürünər. Şəhidlər bu dünyada dönərlər bir günəşə. Şəhidlər ölməz olur, yaşayırlar həmişə. Şəhidlər qeyrət tacı, ucalıq simvəsidir. Şəhidlər haqqın səsi, azadlıq qələbəsidir. Şəhidlər yatan qəbir, istiqbal türbəsidir. Şəhidlər şəhidlər Tanrımızın sevdiyi bəndələrdir. Şəhidlər ömrət var, ömrün dünyadır. Şəhidlər verən vətən başını uca tutar. Şəhidlər verən millət hər arzusuna satar. Şəhidlər gözəl yerdə, cənnətdə rahat yatar. Şəhidlər el obaya yol göstərən mayaqdır. Şəhidlər zülmətlərə nur çiləyən çıraqdır. Şəhidlər siz ölümdən, siz qandan qorxmadınız. Şəhidlər çətin anda, siz candan qorxmadınız. Şəhidlər qəlbimizdə qərar tutar adınız. Şəhidlər deyiləndə dağda, daşla ağlayır. Şəhidlər deyiləndə sellər sular çəkilir. Şəhidlər ana yurdun qüruru, ixtiyarı. Şəhidlər qorudunuz hər an namusu, arı. Şəhidlər insanların ucası bəxtiyarı. Şəhidlər qalxan yerə qalxa bilməz hər yetər. Şəhidlər doğuldu ki, yaşasın ana vətən. Şəhid ölməz, ölməyəcək. Öz elindən dönməyəcək. O qəlblərdə bir atəşdir, heç bir zaman sönməyəcək. Axı o vətən oğludur, getdiyimiz haqq yoludur. O Allahın bir quludur, getdiyimiz haqq yoludur. Başını dik saran, məğrur dayanan ana. Qarşında baş əyirəm, ölənə qədər sənə.
Sabirabad şehitleri Elkan Efsun Şahindir. Ama menfur ermeni gör necə də haindir. Seferbelli başladı, onlar savaşa getdi. Öcidlər bizim üçün canlarından da keçdi. Könüllü oldu savaşa, ön cəbhədə vuruşdu. Şəhid olsa da belə istəyinə qovuşdu. Şəhidlər cənnəti qazanmışdılar. O uca zirvəyə ucalmışdılar. Düşmən hiləsini anlamışdılar. Namərdlərin canını almışdılar. Vətəni sevən canından keçər. Hər dəfə o haq yolun seçər. Yalnız vətənin keşiyin çəkər. O şəhidlər ölümsüzlük şərbətin içər. Savaşa gedəndə unutdu dərd sərini. Heç vaxt unutmadı Allahu Əkbərini. Verdi erməninin dərsini. Dedi, sevinə görün millətimi. Şəhid anası, titrək əllərinlə alıb şəklini. Ah çəkib ağlama şəhid anası, dizlərin üstünə qoyub belini. Sellər tək çağlama şəhid anası. Baxırsan gəzdiyi cığıra izə, quzu otardığı çəmənə düzə. Yaralı könlümü hey üzə üzə, dünyanı dağlama şəhid anası. Ruhu ildırımlarda, şimşəklərdədir. Qarabağdan əsən kürəklərdədir, həsrətli, ümidli ürəklərdədir. Çox matəm saxlama şəhid anası. Nə deyim, nə yazım, qələmim donur. Anaların dünyası odlanır, yanır. Sənin dözümündən yağlarsın ər. Qara şal bağlama şəhid anası. Allah şəhidlərimizə rəhmət etsin. Qan qarışmış o palçıqda sönmüş şəhid həvəsi var. Qurban olum ana torpaq, bəç qucaqla sən balanı. Qurban olum yavaş gəzin, o dağlarda, o daşlarda. Qurban olum ana torpaq, bəç qucaqla sən balanı. Qara şallı bir ananın dağlar boyda yarası var. Güllə dəymiş şəhidimin evdə körfə balası var. Bütöv olmuş vətənimin yarsız qalmış gəlini var. Qorxusunda ata deyən körpəsi var. Ata deyən körpəsi var.
kalkın.